Salam dostlar. Bugün sizinle birlikte yaddaş testi edəcəyik. Qaydalarımız sadədir. Qarşınızda olan fiqurların yerini yadda saxlamaq üçün 5 saniyə vaxtınız olacaq. Sonra fiqurlar bağlanacaq. Ekranda görünən fiqurun neçənci xananda olduğunu yadınıza salmağa çalışın. Bütün testləri düzgün yerinə yetirə bilsəniz, demək ki, yaddaşınız çox güclüdür. Vaxt itirmədən keçək testimizə. Uşaqlar, ekranda gördüyünüz fiqurları yadda saxlayın. Vaxt getdi! Bu fiqurun hansı xananda olduğunu deyə bilərsinizmi? Gəlin, düzgün cavaba baxaq. Növbəti testimizə keçək. Dostlar, bütün testlərə düzgün cavab verə bildinizsə, sizə afərin. Yeni test videosunda görüşərik. Hələlik!